Her birinizin sabahınız xeyir, her birinizi hoş gördük. Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaşları salamlayıram. Bugün 9 May qələbə günüdür. Allah xalqımızı, millətimizi qorusun. Allah prezidentimizi qorusun. Deməli, dəyərli izləyicilərimiz, bu günləri Bərdə Mal Bazarından çəkirik. YouTube kanallarımıza abunə olub, like verməyi unutmayın. Balası çıxıdı bunun, erkəkdir. Neçə günlükdür bunun balası? Bir həftəlik. Bir həftəlikdir. Bulamalı süt? Yox, sütdür. Sütdür. Neçənci qarın? 2. Qiyməti nədir? 4 manat. Hara malıdır bu? Muğanlı, Bərdə Muğanlı. Lap gözəl. Allah xeyirli bazar versin. Bazarın olsun. Deməli qardaşım, belə bir inəyi var, dəyərli izləyicilərimiz. İkinci qarındır hal-hazırda. Balası da erkəkdir. Bunun balası neçə günlükdür? 15 gün. Şimdi nədir qalan? 15 günlük. 8 gün. Qiyməti nədir? 3900'ə. Bu hara malıdır? Buradan bütün Ağcabədədəki izləyicilərimizin hər birini salamlayırıq. Allah hər birini canlı sağ eləsin. Bu sənin öz qapı malında alıb satsan. Öz qapı malı. Bəli, çək o maşını keçsin. Öz qapı malıdır. Sizlər üçün gözəl bir video çəkək, bax. Kardeşim var, belə bir inəyi var. Bu neçənci qarındır? Bu sonuncu qaldı. Sütü nə qədərdir? Sütülü ama olur. 8 min. 8 litr. Erkek balası var. Güzel bir video çekek ve baksınlar güzel kardeşler. Kardeşim böyle bir inəyi var. Gördüğünüz kimi güzel kardeşler. Balası dişidir. Dişi balası. O qara neçənci qarındı ata? Qara 4-cü bal. Sütü nə qədərdir onun? Onun 14 gün. 14 balı ilə balasız. Balasız 10. Qiyməti nədir? Allah bu mes sağı solu. Deməli, dəyərli izləyicilərimiz, Şirvanlıda angustar, boğaz, balalı paylaşmışıq. Videonun sonunda olacaq. Bunun qiyməti neçədir? Nasıl? Onun qiyməti 3300 manat. Qabaq neçənci qarındır? Ağda 5-ci qarında 14 litrdir. 14 litr, balası dişidir. Erkəkdir. Allah göz tanışını bırak. Tamam, öyle kazanalarım. Baba. Yedim bir 50 mahallenin tereyim. Amin. O malın neresi şu yukarıdır. Bile bile kardeşim orada sakışır. Abi ne tar var lan? Ulan yetin ha? Sana ne dersin? Biz cennet işte Svetlana. Neçənci qarın bu? Alsan yönü. İkinci.
Sütü nə qədərdir? Şeydi, boğa təzəkəliyə gəldi. Qiyməti nədir? Qiyməti 2000. Kim? Bu neçənci qarın oldu? Bu da 3-cü qaldı. Balası nədir? Dişi. Sütü nə qədərdir? Bunda 8 verir. 8. Qiyməti. 2000. Bunu kim lan? Ha. Oradan 2000. 2000. O da boğazdır, gördüğünüz kimi. Maşındaşı da qəşəkdir, düşürürüm. Hadi. İlleme ama mal değerli. Yok da ona da söyle yok da Allah. Allah. Baba şahımsı diye bak umarım verecek ona söyle. Hadi yoktu şu an. Teşekkür var. Evet Kur'an hakkı yok. Her yeriyle şey inanmış kendi söyleyin. Belge. Bunun sütü nə qədərdir Nami? Bunun sütü 8 litre. Yesili. Bircə qarın doğru. Bir tane küre. Bir doşa dişli. Balası dişidir ha? Ha balası dişi de mangus. Neçə günlük onun balası? Nə qədərlikdir? 2 aylık olan. Hadi gel lan İki aylık. Qiyməti nədir? Kıymeti 32 idi. 3200 lira. Nami qabılı qazardakı da səndir? Yok yok. Allah xeyirli bazar versin. Qardaşım belə bir nəyi var. Balası erkək dişi bunun? Dişi. Neçə günlükdür balası bunun? 5 gün. 5 gündür. Onda hala bulamadı. Yok. Süddür ha? Südü nə qədər? 11 lira. Balı ilə 11, balasız? Balasız. Neçənci qarın? 5. bala. 5. Qiyməti nədir? 2400 lira. Hərə malıdır. Ağcabədir. Allah xeyirli bazar versin. Görən bu camış balalığı böyle. Balası deyəsən sortdur. Allah pazarını versin. Kardeşim bu camışları deməli balalığı. Sütler nə qədərdir bunlar? 7 bu olar. 5 də o. Da qiyməti nədir? Cütü 6800'e. Allah xeyirli bazar versin. Hara heyvanlı bunlar? Ha, buradan Ağdaş izləyicilərimizə salamlayırıq. 5 litre 6800'e, yani bir tanesi 3400'e şurada. Allah xeyrini versin. Ev satılır. Yedi litre bu verilmiş. Allah xeyir versin. Kardeşin kalçalarıdır bunlar. 1050 ile değil. 1050 ilə deyir. Neçə dənədir ki burada? 15 baş. Etma kör neçəydi o? Etma. Bunlar neçə aylıqdır? Bunlar yaşından azizdir. 1 yaşından. 2 yaş. O mal yetsem mal kıymeti kalktı. Ne o mal yetsem? Allah xeyirli bazar versin. Neye göre yedim o mal? Narahat ol. Ağır bir yetecek.
çekilişler değil. Bazar olsun. Sağ ol, sağ ol. Allah her bazar 85 tane satırlar qa. Bir en devon çəkir, o çək. Kimi? Evet o bülbünü. Her bazar 85 mal Allah satırlar. özlerine kısmet eləsin. Can durdukları yerde onlar mal satmasa işin mal satmırlar. Allah Aşağıda. Allah hamını ruzu bereket versin. Satmışam. Bağlara o bizim götçe. Allah hiç kimse dilemiyor ki bunlar 12 kişi satır. Qoy satsınlar, yaxşı. Kişinin malı maldır da. Her bazar mal diyebilirim. Bilen diyoruz. Qaqa, qiymətdən neçə ilə? Bax, bir de bu Qaqa, valla bunları 6 minə verdik. tütünü. Evet. Bir 3 milyon. Aa, o sattılar şey 22'ye 21'e. Aa, yalan dedim ki bunlar zor satır. Alıcılıq nə tərdir? Alıcılıq qəşəng. Qaqa, bir morzana var. Osman, belə bu sənəsə. Belə bu. Dokuna bir belə bu. Gəlsə belə. Onu da ver. Hələ ben ne tutuyorum? Bazar olsun. Ev çünkü. Bax, belə kişi qanalardır hamısı. Gördüyünüz kimi. Çağır onu, Eşa. Kim? Azerbaycan elim. Qaqa, bunların qiyməti neçədir kom? 650 idi kom. Düzgün qiymətli. 850. Neçəyə 1100-ə? 1100 nə? 650'dan qalxdı Framoy 1100'ə. Qaqa, bunlar neçə deyirsən? Erkek. Qara erkəkdir. Erkek 12 yarma. 12 yarıma erkek, 9 yarıma kişi. Pazarın olsun. Neçə deyirsən bunlar? 550'ne. Neçə? 550'ne. Dəqiq. Tabii. Bunlar neçə aylıqdır ki? Neçə aylıqdır bunlar? 4 aylık. Bunların 5 lira yeri var. Yok 550'ne verelim. 4 dənədir. Allah xeyirli bazar versin. Bunlar satılır belə. Neçə iləndir qiymət? 1450. 1450 ilə. Pazar olsun. Xeyirli olsun. Sen çəkmirəm, mən avatom heyvanları çəkirəm. Neçə ilə deyirsən qaqam?
Allah xeyir versin. Bunu da açma. Lahor la bu. Sizin de kardeş bu. Yok şalar bizim sabah. Bunlar ne şeylendi? O oradakiler Hamısı üst üste. 14.480 mı? Allah hayırlı bazar versin. 1480 mı? Ha bu gene şu an 1480 mı? Neseyle daha güzel kişi. Ha? 1200 ne? 1200 manat mı? Gördüğünüz kimi kardeşin hayvanları. Güzel bir video olur ki hazır ya öyle. İnşallah da paylaşacağız bakasınız. Ben niye böyle göğüs satsam bunu? Hay yok. Yetişti de bunun kaşık. Şarol 8 aylık buzoydu. ne kadarlıktı? 8 aylık buzoydu. 8 aylık. Neçə deyirsən bunu? Belə 34 yarıma deyirəm. Alan olsa düzəlişər. 34 yarım. Həmiz də sormuyor. Qan özü ayrı şeydir da. Burada çöl var. Yəni gedir. Anasının altında həmiz çöldə gəzən. Bunu basasan şar kimi şişir. Belə nə qədər əti var bunun? Valla çəkməmişəm. Yalandan nə deyim. Yəni çəkilik döldə damazlıqdır. Toxumluqdur. Bəli, toxumluq. Nə verirlər? 31 yarım 32 belə verirlər yəni. Yəqin ki 3300 olar ki. 34'te gelen olsa izleyicilere biz güzel şey eləyərik. 34'də, 3400'də. Bazarda ümumiyyətlə alıcılıq nə tərdir? Zevkçilikdir. İnşallah gedər. Allah xeyirli bazar Sağ ol. versin. Bazar. Ha, baxın, qıçalarına baxanda bilinir ki, heyvan nədir. Bazarın olsun. Sağ ol. Ağacım abi ne derse seçecek. Bas. Keser akşam. Qaqa nə şeylə deyirsən bu danalar? Evet bunların 2600 manat. Bunlar nə qədər ətləri var? Bunun hardasa 185-190 kilo. Nə qədər vaxt baxmısan bunlara? Bunlara 8 aydır. Allah xeyirli bazar versin. Və bunun nə qədər əti var? Bunun 200 kilo. Onun qiyməti nədir? Onun qiyməti 2750 manat. 2750 manat. Ümumiyyətlə alıcılıq nə tərdir? Alıcılıq zəifdir. Allah xeyirli bazar versin. Sağ ol qardaş, sağ ol. Sen hocam. Gel ya.
Maşallah olsun, gözəl adam abi. Bugünlük Bərdə bazarına bu qədər. Video rolku qoyacağıq videonun arkasında. Bakarsınız. Allah xeyirli bazar versin. Bugün kəskilik mal neçəli tərəzindən onu da öyrənəcəyik. Tam ətraflı olan məlumatını verəcəyik. Yəni, kəskilik qiyməti. Neçə deyirsən o qırmızının? Onu 42 diyorum. 4200 lira. Ha. Ne kadar onun eti var? Onun diri çekisi 580 kilo. Gel lan bir dakika. Yani 200 azsa 50 kilo Yok çok 300'den yukarıda ondan. eti. Ha bu Kapandan neçəyə istəyirlər? faizi var. 7 manat. 14 manata da yani. Ha. Bugünkü gün. Allah xeyirli bazarını versin. Sağ ol, hürmetli ol kadın. Hürmetli. O birisi de sandı. Yok yok. Allah bazarını versin ha. Hürmetli ol kadın. Kapandan 14 manat. Bugünlük Bərdə bazarına bu qədər. Videomuzu yekunlaşdırırıq elə buradalar. Uzatanlığım hər birinizi qorusun. YouTube kanallarımıza abunə olub like verməyi də unutmayın. Hal-hazırda Bərdə bazarına bu qədər. Deməli, anquşlar paylaşacağıq, boğaz, balalı. Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi hoş gördük. Biz bu günləri Bərdə rayonunun deməli Şirvanlı kəndində bax belə 120 baş angusumuz var. 15'i doğub, 30'u da vota-votalı. Bax bu indi doğulub. Bax angus. Hamısı birinci qarına. Bax anguslardır. Göstərəcəm. Hamısına baxarsınız. Deməli gözəl qardaşlar. Əlaqə nömrə səhifədə var. Deyəcəm. Heyvanların hamısını göstərəcəm. Bax bunlardakı yəni 15'i bax 5 aylıqdır. Anguslardır hamısı. Gördüğünüz kimi. Bax bunlar indi doğub. Bax bir dəqiqə doğubdur. 30'u da doğasıdır. Qalandakı hamısı hörün alıb boğazdır. Bunlarda 2 tane 3 tane de 4 bardak. Bunlar 4 aylıqlardır. O biri balalar hardadır? Hamısını göstərəcəm sizə. Bax hamısı demək olar ki 30% yerinlənmiş var içində. Öğrün tez almış. Gelirler. O bir Deməli dəyərli izləyicilərimiz 120 baş hamısı angustur. 15 dənəsi 15 dənəsi. Deməli balalıdır, doğubdur hal-hazırda. 30 dənəsi də elə böyünə, səhərə yanıb. Gündə də ki doğur. Doğanı da göstərdik. Bax indi yerinləmişləri də göstərəcəm. yer zahit bala. Hal-hazırda gördüğünüz kimi. Hamısı angustur. %20 başdır. Deməli qiymətləri belədir. Qoy mən sizə qiymətlərin südləri qəşəng südlər. Bax yeni doğulub. Bax yeni doğulub. Gördüğünüz kimi o birilərin də balalarını da göstərəcəm sizə. Bax. Südləri hardasa 10 litr civarında. Bax belə. Bunlar südlük parodiyalardır. Birinci qarnadır. Balalar 4500'dan çəki ilə də ala bilərsiniz. Belə əl üstə də ala bilərsiniz. Şom da ala bilərsiniz. 120 baş anguslardır hamısı. Deməli gözəl qardaşlar, gözəl insanlar. Hal-hazırda 120 başdır. 30 dənəsi. Vota dolanlar, yerinin açanlara baxın. Bax.
Bugünün səhərə. Doğanlar var. Baxın. İlkinə. Hamısı da boğazdır. Gördüyünüz kimi. Baxın. İçində erkək də var. Bax erkəkdir. Maşallah olsun. Angus. Angus'tu. Əlaqə nömrəsi 050 571 71 57. Əlaqə saxlayırsınız. Buranın konumunu atırıq. Kim istəyir, gəlib baxıb ala bilər. Gözəl qardaşlar, gözəl insanlar. Hal-hazırda gördüyünüz kimi. Buyurun baxın. 120 baş angustur. Bax, bu da 5 aylıq balasıdır. Bax, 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 bax. İndi o biri balalarını da göstərəcək. 15 dənə balanı. Bax, bu da balasıdır, 5 aylıq. Yerinləyənləri də ki, çəkirik. Yəni... Birbaşa əlaqə saxlayın. Ağır boğaza baxın. Boğazdır, boğaz. Boğaz, ağır. Hamısı, yəni burada subay mal yoxdur. Gözəl, bax, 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 bax. 5 aylıq, 6 aylıq boğazdılar. Bax, erkəkdir, baxın. Baxın, erkək. Yəni kim alsa o erkəkli, hamısını qardaş, şəxsən Allah şahiddir ki, bunu alıb aparıb tökəsən Kəlbəzərə, yalaqçına, nəticəsini alarsan, bu. Bu da yeni doğulandı. Hər gün də doğur. İndi göstərəcəm o biri balaları hamısını. Yəni qardaş, ehtiyacı var deyin, satır hamısını. Bunu öz üçün almışmış. Bunlar hamısı birinci qarnadı da. Hamısı ilkinə. 120 baş heyvandır. İçində bir dənə, bir-iki dənə də simental var. İçində bir dənə gersi var. Çox süddü. Bunlar çox südləri yağlı heyvandır. Yəni bunu Asəf həkim var Bərdədə, cərrahdır. Yəni kim istəsə onun qapısında da var. Çox. Bunlar həm ətli, həm süddlük. Südləri hardasa 10 litr civarındadır. Hamısı da cavanın birinci qarına düyələr, anguslar. Buyurun baxın. İndi gecələn balalarını da çəkəcəm, baxarsınız. Səhər inşallah Bərdə mal bazarının videosunda da olacaq bu videomuzun geniş şəkildə. Bax. Hamısı birinci qarna. Gözəllik həqiqətən də gözəldir. Rəvizlərimiz. Bax bunlar da hamısı balalarıdır. Baxın. Bax bunlar təzə doğulanlar. 15'i doğub, gözəl qardaşlar. 30'u da doğasıdır. Elə günə hər gün biri, ikisi, üçü doğur. Bax biri də orada doğub balası böyründədir. Belə qardaş, yəni ayaq üstə də ala bilərsiniz. Qapandan da ala bilər. Kimə nə cür sərf edir, o formu ala bilər.
Buranın indi konumunu atacağım ki birbaşa əlaqə saxlayın. Atacağım sizə. 120 baş. Bak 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 bak. Bak indi doğufdu bak o. Bunlar da ki 15 tane balalar doğanlar. Xeyirli bərəkətli olsun. Bu balalar neçə günlükdür? Hem 10 günlük de var, 8 günlük de var. 10 günlük, 8 günlük. 12 günlük de var. Südləri də ki gözəl. Videomuzu yekunlaşdırırıq. Konumu da atacağım birbaşa istəyən qardaşlara. Deyəsən çox erkəkdir. Erkeği de var, çiftçi de var. Allah bərəkət versin. Görünən gözəldilər. Bunlar körpər var, balacar var. Yəni Angus heyvanları. Salam değerli izleyiciler. Her birinizin her vaxtınız xeyir, her birinizi hoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaşları salamlayırıq. Gördüğünüz kimi biz bu günləri Qəhrəman Tərtərdə bax belə Boğurdaqda camış kəlçələri var. Ay maşallah olsun. Həqiqətən də doğrudan da gözəldir, gözəl qardaşlar. Qapanla satılır. Bax gördüğünüz hamısı camış kəlçələridir. Deməli gözəl qardaşlar. Hal-hazırda 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 15, 16 dənə. Qapanla verilir qardaş. 6 manatdan. Diri çəkisi. Kesirik indi qabaq tərəfdən də çəkək. Qardaşın əlaqə nömrəsini qeyd edirik birbaşa. Qardaşla birbaşa əlaqə saxlayırsınız. Gözəl qardaşlar. Baxın. Hamısındakı partlama kök. Deməli qardaşın nömrəsi 050 665 62 66. 16 dənədir gördüyünüz kimi. Hamısı da partlama kök. Qapanla 6 manata. Həmən nömrənin WhatsApp'ı da var. Qardaşla birbaşa əlaqə saxlayırsınız. Gəlirsiniz, baxırsınız və kom şəkildə də satılır. 16 baş heyvandır. Keçirik qabaq tərəfindən çəkəcək. Baxın. Gözəl qardaşlar. Ünvanımız Qəhrəman Tərtərdə. Bu günləri qardaşın heyvanları bax burada hamısı göz qabağında. Heyvanlar hamısı balıq kimi, qəşəng partlama, kök. Allah alana da, satana da xeyir versin. Sabah inşallah bunu Bərdə mal bazarının videosunda da verəcəyik. Baxarsınız. Bölüm 1-i may. ...16 baş heyvandır. Hal-hazırda Qəhrəman Tərtər. Hamısı da partlama köktür. Kardeş bu videonu bize atmıştı.
Bu videoda danışmamışdı. Gözəl qardaşlar. Hamısı bax erkəkdir, erkəkli dişilidir. 16 baş heyvandır. Biz orada nömrəni də dedik, qardaşın nömrəsini. Mənim gözəl qardaşlarım. Deməli 050 665 62 62 66 qardaşın əlaqə nömrəsidir. Birbaşa zəng edirsiniz gözəl qardaşlar. Ünvanımız Qəhrəman Tərtərdə. Eşq olsun xalqıma, millətimə. Allah xalqıma, millətimi qorusun. İnşallah da gözəl videolar sizler üçün gələcək. Sağ ol, başına dönüm. Sen ne tərsən? Allah hamınızın çörəyin versin. İndi burada da çörək var. İndi bax gör bu çörəyə. Kameranı aç, kameranı. İzləyicilər, hər birinizin, hər vaxtınız xeyir, hər birinizi xoş gördük. 2 may 2025-ci il Tərtərdə bax belə 16 baş çökətmə kəlçələr var. Hal-hazırda qapanla da ala bilərsiniz, ayaq üstə də ala bilərsiniz. Deməli, qardaşın əlaqə nömrəsi 050 665 62 66. Adı Pərviz qardaşdır. Hamısı da çörəkli heyvanlardır, kök. İçində bir dənəsi zəifdir, qalan hamısı kök patlama heyvanlardır. Sentyabrın 10-undan indiyənə kimi bu heyvanlar içəridə yeyir. WhatsApp ilə danışın qardaş, Tərtərdədir. Gəlin, baxın. Hamısı çörəkli mallardır. Buyurub baxa bilərsiniz. 5 dənə erkək, 11 dənə dişi. Allah xeyir versin. Alana da, satana da. Bir daha deyirəm. 050 665 62 66. Buyurun baxın. Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir, her birinizi xoş gördük. Biz bu günləri Ucar rayonunun ne kəndi? Cənaybəli kəndində bax belə camışlar, camış butaları. Opşum neçə başdı burada mallı zaddır? 45 tane camış malıdır. İrili xırdalı. 21 başda inək malıdır. Kom şəkildə satılır gözəl qardaşlar. Bax, hal-hazırda bu camışlardan yəqin ki sağlamları var. Sağlam da var, yetirən də var. Qardaş bunun hamısını kom şəkildə satır, təcili satılır. Deməli gözəl qardaşlar. Kom şəkildə. Bunu elə bir camışı ayrı, inəyi ayrı satmaq olar. Hamısını kom şəkildə. Ferma öz fermasının malıdır. Yəni qardaş hamısını kom satır. Kom belə gözəl qardaşlar 100.000 manat deyilir. Camışlı, mallı. Hal-hazırda gördüğünüz camış burada yəni qapıda da var. Yəni buradakılar camışlardır. Çölə çıxan bunlardır. Qapıda xırdaları da var. Keçənir ki balalar erkek danalar. Erkek dana neçədən olar? 2 dənədir. Bunların bu inəklərin sağlanı var. Ne kadar süt verir o sağlamlar? 4-5 litre süt verir. Deməli gözəl qardaşlarımız. Hal-hazırda bu camışların en qocası neçənci qarındır? Neçənci qarına qədər? En uzağı 6-7 qarın doğanlardır. Bunu 100.000 manata deyirsən də kom şəkildə. Yani onsuz bunu alanla satanın arasında bir razılaşma olur. Güzel kardeşler. Alan gelsin razılaşarız.
Hal-hazırda 60 baş dedim. 66 baş. 66 başlı irili xırdalı. 100.000 manata deyilir. Yani aşağı yukarısı var. Camışların en çok süt veren ne kadardır? 7 litre. Bakırda İbrahim'e var. Burada 8 litre süt verenin var da hani. Var. O görüyorsunuz dağda 2 taneler. Aha 2 dənələr, ha. O 2 tanelerdi. Aha. O neçə litre süt verir o 2 dənələr? Aşağısı 7. 6-7 veriyor. 6-7 litre. Bu. Mayın axırında doğacaq. Yani burada ben Hamısı sütlü mallardır. Əlaqə nömrəni denən mənim qardaşım. Elə qoy izləyicilər WhatsApp nömrəni, yəni istəyən nömrəni. Buradan vurğulayaq. 050 050 bəli. 546 546 01 0188 bəli bu şimdi. WhatsApp'ı var onun. WhatsApp 070 WhatsApp 070 nədir? 070 919 919 37 34. 37 34. Gene var. Yəni istəyən qardaş gəlsin, qardaşın öz fermasının heyvanlarıdır. Südlü qəşəng camışlardır. Yəni kim alsa 20 dənə mal heyvanlı, inək heyvanı. 21 dənə. 66 başlı. Qalanında camış heyvanıdır. Qabaqdan da çəkəcəm baxın. Bax bu da inəklərdən də var burada. Arkada da var inəklərdən. Hal-hazırda. Yəni səfərləmə heyvanlar yayılıbdır. Otlayırlar deyin, gör nə gözəl yerdir. Sahədə bax belə otlayır heyvanlar. Heyvanlar da ki 4-5 litre. O erkek bala dedi, erkek dana dediğin neçə aylıqdır? Yaşdan yuxarı olan da var, 7 aylıq da var. İnəklər hamısı balalıdır. 6'sı balalı, 2'si boğaz. Qalanı bə? Subaydı. Erkek dana da var. Yani zorla dişi danalar da var da karış kuruş yani. Opşu sayı 21'den. Opşu sayı 21 dənədir. Buzoylu zadlı 21. 50 kırmalı. İrili xırdalı 21 dənədir. 45 dənə camış malıdır. Camışın içində neçə dənəsi bax bugünkü günü sağlandı. 12 tane sağ. 12 dənəsi sağılır. İkisi nağda getirip o birlerden mayın akıdı. İkisi üçün getirib, o birilər də mayın axırı doğacaq. Yani sıralarında biri doğdu. Sırağa gündə biri doğub. Doğuş başlayıp. Bir də bir sual verəcəm. Bu camışların neçəsi ana camışdır? Opşu saymalı. Diğer belə bilmirəm ama diğer saymaq lazım. 20'den yukarıdır. 20'dən yuxarı ana camışdır da. 20'dən yuxarı. Bu da kəldir. Çaldı bu. Neçə aylıqdır bu? Bir yaşı var. Yaştan kötü. Yaşdan keçir. Toxumluq. Tumluqdur ha. Akmıyorum tumluqlar. Elə bir dənə budur tumluq içində erkək. 2 tane hediye olmuşsa sattım o dayanmıyor. O birisini satdığınız dayanmır. Bunların südü necə? Ama bu özü bir ay yarımlık falan. Bu gördüğüm bir camış. Ay yarımda doğub ha. Aha. Südü qarnı. Camışın kəsəs gördü də görməsə. Bizde de şerait yok. Buradan camış Bir də qardaşım, bunu satmaqda yəqin ki fikrin ciddidir da yəqin. Elbette düzgün olmadı. Bunu satmaqda məqsəd. Baxın bu- Ki, vanın axırını yoxdur. Özüm 3 ildir bunlar özüm güdürəm. Amma bu çöldə. 3 ildir özün güdürsən. 3 ildir özüm güdürəm. Güdən yoxdur. Sonra sağan da yoxdur. Sağda tapı olmuyor. Mən təkəm, çatdıra bilmirəm. Tək əldən sət çıxmaz. Yəni bunun altına da özüm baxıram. Otuna da özüm baxıram. İndi mən ot alınmalı, deyib sahələrə gəzməliyəm. Bunları ot bilib gedə bilmirəm. Bir nəfər lazımdır ki bunlara baxa. Bəli, kömək lazım yox. Bəli qardaş. Mən də yoruluram da, çox yoruluram. Özüm də yoruluram. Saxlayacağım, yəni bunların içində 3 dənəsi saxlayacağım özümə, qalanı qoyacağım. 3 dənəsini saxlayarsan. İndi bəlkə indi alan adam dedi ki mən hamısını alıram qardaş. Heç. Yox, mən dediyim sayda 4 olmuşdu. 66-dan əlavə qoymuşdum.
Sən 66-dan əlavə 3 dənə Onlara satdıq olan malım olmalı 72 başlı. 16'sını satıyorum anamalı özüme. 72 başlı, 6'sını saxlayırsan özünə. Arabalar 3 ana 3 mal özüme satıyorum. 66'sını satırım. Ha, nə gözəl. Biz özümüz yavaş yavaş hem de ki camsın ağacını hoş dedik. Onun derdinden mi saklıyorduk o malları? Yoksa ki bu zaman camı saklamak sakınmıyor. Vurmağı zalı necə buna? Valla gelinim var. Valla gördüm ki. Bu yer nə qədər vaxt öncə? Hadi sen bir ay çəkdim. Mayın 15'də doğmalılar. Onun özü də boğazdı. Özü də o da. Mənim bir qonşum Mayın axırı olcamış doğmalılar. de o ha. Yəni çoxsu mayın axırı mayda bunlar doğub tutacaqlar. Keçən olacaqlar. Bunu elə bir ki, yəni belə tək-tək yəni satmırsan da. Pulu dağılacaq. Kom satmaqda fikrin oldu ki, yəni kom satarsan, bəli. Neçə ildə artırıb, bəhrində görəsən. Allah ruzi bərəkətinizi versin. Gözəl qardaşlar. Vallahi yəni dosta qardaşa veriləsi heyvandır. Qardaş özü də. Yəni alver, nə bilim bu, yox. Yəni birbaşa öz malıdır qardaşın. Seçmə hamısı dənə və dənə qardaşım öz təsərrüfatıdır. Yəni bunun içində çıxdaş olan bütün nə varsa hamısını yəni yoxa çıxardıb qardaş. Yəni gəlin, baxın, deyirik 66 başlı inəkli zaddır. 45'i camış heyvanıdır, 21'i inek heyvanıdır. 100.000 manata deyilir, indi aşağı yuxarısı olar, qardaşla danışın. Südləri də ki, nə bilim, yəqin ki, neçə litrdən başlayır? Yox. Gördüğünüz yerdə otururlar. Aşağı 4-5 süt verirlər, amma qapıda otlarım verirəm. Yem verirəm, yalan verirəm. Yem versən nə qədər? Yem verirəm, vaxtında yaxşı süt verirəm, çatdırıb verə bilmirəm. Bütün gün çöldə olan. Qapıda gelib başlarını bağlayıb. Əlaqə nömrəsi 050 qardaşım, bir daha vuruyuram. 050 Ha, 546 546 0188 və 070 WhatsApp nömrəsi. 919 37 34. Buyurub baxa bilərsiniz. Ucar rayonunun Gəraybəyli kəndi. Aynı nəsə əlavə eləmədiyin sual varsa, yəni edə bilərsən. Xeyirli uğurlu olsun. Allah xeyirli bazar versin. Bax gözəl qardaş. Bax. Düyalar da bax bağlayıbdı ki, bunlar bordağa. Bunlar erkəkdir. Həmən o 66 başın içində. İndi o biri xötəklərini də çəkəcəyik, baxasınız. Bax ki, bunlar borda kim bağlayıb ki? Təzə bağlayıb. Bu da erkəkdir biri. O biri erkək də budur, hə? Bax, bu da erkəkdir. Burada deməli neçə baş var? 6 baş. Gözəl. Hamısı onun içindədir. Bax, bunlar sağlamların balasıdır, bax. Gözəl insanlar. Bax, bunlar sağlamlar. O çöldə olan sağlamların balasıdır. Sahədə çəkdiyimizdir. Burada neçə dənədir? 11 dənədir. Cəmisi 66 baş heyvandır.
Buradan başqa ayrı da var. Çöl de var. O iller çöl. İrilər çöldədir. Onları da göstərəcəyik. Burası budur, hə? Biri burada. Sırağagül olan. Ne gözəl. Erkəkdir? Dişidir. Bu da erkəkdir. Bu neçə günlükdür? Bir aylıq. Gözəl. Deməli gözəl qardaşlar. Bunlar da keçənkidir, qurulanlar. Bax o hamısı o gəlmiş heyvan analarının yanında olan çəkmişdik sahədə. Bax. Onların yəni balaları keçənki. Bu ilkilər də çəkmişik. Opşum qardaş 66 baş heyvandır. 21 dənəsi maldır. İnək malı. 45 dənəsi camış malıdır. Allah xeyir versin. Belə də 100.000 manata deyilir. Opşum razılaşma yeri var. Allah xeyir versin. Çox. Qardaş, nəsə əlavə sualın varsa buyur. Allah xeyirli bazar versin. Əlaqə nömrəsi də ki orada var.